öncə onu qeyd edək ki, kanalı erməni şərəfsizləri şikayət edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib. Şərh yazın ki, virtual müharibədə də onlara qalib gələk. Rəsmi İrəvan yeni geopolitik reallıqları qəbul etməkdən başqa çıxış yolunun qalmadığını nəhayət ki, anlamağa başlayıb. Erməni başnazir vaxtilə Rusiya prezidentinin üç tərəfli anlaşmaların icrasından imtina Ermənistan üçün intihar xarakteri daşıya bilər xəbərdarlığının reallığa çevrilmək üzrə olduğu qənaətinə gəlib. Azərbaycan-Ermənistan sərhəddində gərginlik hələlik qalır. Hərbi qarşıdurma hələ tam sona çatmayıb və hər an yeni silahlı toqquşmalar baş verə bilər. Ancaq son silahlı toqquşmalar üzərindən bəzi önəmli nəticələr çıxartmaq olar. Çünki bu hərbi qarşıdurma qüvvələr nisbətini növbəti dəfə dəqiqləşdirdi. Geniş miqyaslı savaşın olacağı təqdirdə məğlub olacaq tərəfin ünvanı indi heç kəsdə o qədər də ciddi şübhələr doğurmur. Aydın oldu ki, Ermənistan hərbi cəhətdən çox zəif və ağır durumdadır. Ermənistan ordusu ölkəni xarici hərbi müdaxilə təhlükəsindən müdafiə etmə imkanlarından çox uzaqdır. Və Ermənistan Azərbaycanla geniş miqyaslı müharibənin başlayacağı təqdirdə elə əvvəlcədən biabırçı məğlubiyyətə məhkumdur. Rəsmi İrəvanın güvəndiyi beynəlxalq siyasi dairələrin də Ermənistana dəstəyinin yetərli olmadığı dəqiqləşdi. Məlum oldu ki, iki qonşu ölkə arasında müharibə başlayarsa, Ermənistan yenə Azərbaycanın dəmir yumruğu qarşısında tək qalacaq, aciz duruma düşəcək. Çünki ABŞ, Fransa və digər ermənipərəst ölkələr rəsmi İrəvanın xeyrinə bəyanatlar versələr də Ermənistanı müdafiə etmək üçün hər hansı real addımlar atmayacaqlar. Hesab etmək olar ki, Ermənistan sadəcə geopolitik oyuncaq taleyi ilə baş-başa qalıb. İndi bir tərəfdən Paşinyan hakimiyyətinə qorxma arxandayıb deyirlər. Digər tərəfdən isə Ermənistanın savaş meydanında biabırçı şəkildə əzilməsini sadəcə müşahidə edirlər. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.